Torpaq bizimdir. Mən bunu dəfələrlə demişəm. Xankəndi bizimdir. Axı bizim ora girməyimizə nə mane olur? Nə mane olur? Mənim orada, məsələn, dəfələrlə demişəm, biz nə vəzifə həvəsindəyik, bizim orada merimiz olsa, bizim orada nümayəndə heyətimiz olsa, onlar bizim qəbirləri dağıda bilərdim, qətən dağıda bilərdim. Yəlsiz torpaqda da qalıb orada. Orada yersiz olan yerdə, əlbəttə ki, qəbirləri də dağıdacaqlar, orada hər cür şantajı alatacaqlar. Bu yol verilməz halda. Amma gəlin görək, bu hadisələr dünya mediasında yayılır mı? Dünya çapında bu məsələlərə hər hansı bir reaksiya verilmir. Amma elmənlər gördünüz mü? Bir dənə yalancı, güya ki bizim o vaxt, bu axırıncı müharibə dövründə saldatlarımız, bizim əsgərlərimiz onların, bu da yalancı bir videoydu. Onun dünyada BMT-yə qədər çıxartdılar. Yaxşı, bizim təzə qəbirlər açılıb da, onlar neçə illərdir bundan qabaq əsir götürülən insanların qəbirlər görsüz aparıblar, vandalizm edirlər. Bu hansı dünya dövlətlərinə yayıldı, hansı telekanallarda yayıldı? Deməli, biz nədir, işləyə bilmirik. İdeoloji baxımdan xarici siyasətimizdə düzgün addım ata bilmirik. Başımız qarışıb daxildə tuta-tuta, böhtanlara, onun bunun belə dəyiş, nazımla oynamağa, onun bunun sifarişindən kim kimi xoşuna gəlir, onu tutturaq, ölkədə diqqət Azərbaycanın bu sahəsinə yayılsın. Bizim hansı ki qəbirlərimizi dağıdırlar, hansı ki torpaqlarımızı işğal edirlər. Buna fikir verən yoxdur. Yaxşı, oradakı bu hadisə niyə bugün dünya mediasında çıxmamalıdır? Niyə ermənilərin BMT-yə çıxartdılar o məsələni? Niyə bu məsələ BMT-nin gündəliyinə çıxarılmamalıdır? Niyə Avropa Parlamentinin gündəliyinə salınmamalıdır? Niyə Abşıq Senatının Kongresinin bu belə dəyiş gündəlik apardığı presinizdə yayılmamalıdır? Niyə? Axı bunlar nə ilə məşğuldurlar axı? Söhbət var bununla gedir. Ona görə də bizim Xankəndində həli, xan torpaq mənimdir. Biz orada olmalıyıq. Bizim bir hüquq mühafizə orqanları orada olmalıdır. Bizim bir oranın yiyəsi olmalıdı, meri olmalıdı. Bizim birimiz orada olsaydıq bu hadisələrə yol vermək olmazdı. O, qətiyyən olmazdı. Bu baxımdan məndir. İkinci bir tərəfdən biz nəyə gözdürük? Bir torpaq bizimdir. İşğalçıdan, terroristlərdən azad eləməkdən ötəri bir saatlik, iki saatlik əməliyyat keçirməli. Erməniləri orada yığışdırmalı bir ovuz ermənidir. O vaxtı ermənilərin o bizim axtarışda olan, Interpolun axtarışında olan o dığasını oradan götürmək, gətirib içəri salmaq. Onda yaxşı olar. Orada da ermənilərin bunlara mənəm-mənəm, qorxma-qorxma dərinlərə imkan vermək olmamalıdır. Orada o milyarder gəlib orada. Erməni Moskvadan gətirir. Vardanyan. Vardanyan da çət-çət gəzəndə bunu görmürdülər. Görürdülər. Niyə buna tədbir görmürdülər? Niyə bu işlərin hamısını buraxırlar bir nəfərin üzərinə? Bir nəfər nə eləməlidir? Yenə təşkil edirəm. Baxışımızdır xaricdə, orada, burada. Eləyir, onun dalında gedən yoxdur. O işi davam eləyən yoxdur. Və bunların vicdanı. Ona görə mən düşünürəm ki, bugün təcili, son prezidentin apardığı görüşlər, İstər Avropa Şurasında, istərsə Avropa Parlamentdə, istərsə Praqada apardığı görüşlərdən görüş nəticə çıxmır. Çıxmır da. Bunu deməklə deyir ki, ya, nə qədər orada Paşinyan söz verir, onun quyruğu öz əlində deyil. Gəh gedir Makronun qucağına sığınır. Gəh gedir Amerikadan o gələn göz yaşlarını axıran xanımın qucağına sığınır. Gəh gedir Rusiya gələndə Putin ayrı söz deyir. İndi çağırdılar, qəbul edilər. O görüş keçirdi. Putin ondan görüş keçirdi. Görür orada ona nəsə tapşırıq verir. Ona gedir bu hərəkət edirlər. Yəni, biz sən söhbət burada ona gedir ki, danışıqla, aparılan işgüzar görüşlərlə axırıncı nəticə alınmır. Alınmırsa deməli, burada nəsə var da, üzə bir söz deyirlər, arxada başqa işlər görürlər. Yox ki, bugün deyəmirlər ki, ay erməni dığaları, qəbirlərlə sizin nə işiniz var? Bizim dədə baba, ona görə də biz də hücuma keçib onların orada hamısının başını, qulağını kəsməliyik. Darmadağın elif, tullamalıq olur. Qoyurum, ondan sonra bu dünya nə deyəcəkdir? Yoxsa bizim məsələ BMT-də müzakirə olunmur. Qobu da müzakirə olunsun. Əgər bir çıxardan bıraqsa, biz bugün o qəbirlərimizi dağıdanlar, bu vandalizmi edənlər, bu cür faşistləri, erməni faşistlərini dünya mediasına, dünyada olan gücləri müzakirəsində çıxaran bıraqsa, qoy, onların hamısını burada batıraq qıraq erməniləri Xankəndində. Özümüzün bayrağımızı sancaq, Xocalıda sancaq, Ağdərədə sancaq, ondan sonra qoy, bu məsələ müzakirə çıxarırsın. Heç olmazsa torpağımı erməni işğalçılarını işğaldan azad edir, ondan sonra bizə nə deyirlər desinlər. Orta ki, nə deyirlər? BMT 4 mənə qətnaması vardı, yerinə yetirəmədi, axırda cənab prezident onu yerinə yetirdi. Yəni, bu dünya biz arxeyin olub, biz bir iş görəmərik. Çünki özümüzdədir, özümüzün birliyimizdədir. O birliyi bir qoruyub saxlaya bilsək ölkə daxilində. Biz bugün ölkə prezidentinə mənəvi baxımdan, siyasi baxımdan, ideoloji baxımdan dayaq ola bilsək, mən sizi inandıram, bütün məsələlər hamısı alınacaq. O cümlədən yenə təkrar edirəm, Azərbaycan deyirsiniz bəyanat. Hə, bu bəyanatla nə qədər bəyanatla bəyanat da alınacaq edir? Bu bəyanatın nə nəticə çıxarır?
Bəyanatın biz deyək o dağılan qəbirlərin qarşısını alır mı? Orada bizim öldürülən əsgərlərin o vaxtı ilə qəbir görürsünüz nə qədər edilli qəbirstanlığı, məzarlığın üstü açıq. Bu niyə çıxmadı? BMT-yə çıxarırsın ki, BMT gözün kördürsa, gəl bax da o bir oranın o qocaman biri var. Gəl kördürsa gözün bax. Komissiya yaradılsın. Gəlsin baxsınlar da, niyə gəlmirlər? Gəlməyəcəklər də. Onda demək lazımdır ki, sən belirsən, mən də belirirəm. Yəni güclə cavab vermək lazımdır. Yoxsa ki nə qədər bunların nazımla biz oynayacağıq? 30 ildir nazımla oynamışıq da, girmişdi də xan kəndinə. Nə qoymadı? İndi o qoymayan Putin gəlsin cavab versin də. Gəlsin cavab versin ki, sən Azərbaycan xalqının meyitlərini qəbrlərini niyə dağıdırsan? Bax məsələ burdadır. Ona görə bizim Xarici İşlər Nazirimiz biraz ciddi məsuliyyətli olmalıdır. Yalandan bəyanat bəyanatın dalınca olmamalıdır. Çağırsın bir Makronun səfirinə bir bəyanat versin, nota versin. Bir çağırsın BMT-nin nümayəndə heyətini dəvət eləsin. Çağırsın Avropa Şurasını dəvət eləsin. Xaricdəki səfirlərimizə göstəriş versin ki, çaxır satmaqdan orada gidip zavod, fabrik özümüzə ev eşyə almaqdan əl çəkin. Azərbaycanın düşdüyü bu məsələləri xarici dövlətlərdə yayılmasından məşğul. Bircəyinin bir manatı çıx, canları çıx, xarici dövlətlərdə bu məsələləri yayılmırlar. Qoy Evron üstə yayılsın. Qoy Amerikanın BBC-də yayılsın, orada yayılsın, burada yayılsın ki, bu erməni vandalizmləri Azərbaycanın qəbirləri dağıdırlar. İndi biz elə 800 başında nələr gəlirdi? Bu baxımdan mən deyirəm ki, dişsiz bir xaricdə xarici siyasətimiz prezidentdən başqa bu siyasət aparmırlar. Yalan danışırlar, aldadıcı sözlər danışırlar. Ona görə də başında kör da bir dənə bizim xaricdə bizi müdafiə edən nə bir telekanal var, nə bir media var, heç bir şey yoxdur. Yoxdur. Amma ermənilər yenə təkrar edirəm, üzr istəyirəm. İki dənə dığasını yalanlan, özləri bir dənə kasetə düzəltdilər, apardılar, çıxartdılar, Azərbaycana BMT-də müzakirə elətdirdilər. Bax, budur məsələ. Azərbaycan haqlı ikən haqsız durur. Bəli, haqsız durur. Gecikdik, yenə də gecikirik. Bugün də gecikirik. Əgər bizim bu qəbrlər dağılıbsa, nota, bir sənətə bəyanatla, burada söz keçmir. Söz bir sənətədir. Beynəlxalq güclərdə bu işləri yaymaq lazımdır, inandırmaq lazımdır. Nətər olur ki, bugün Ermənistan, Avropadan komissiya gətirir. Nəyə gətirirsən? Bax, nə iş var o? Qoş, bu torpaq, bu kabinet sənindir. Bax, bu üstü də sənindir. Bacım, bu üstünü oradan qoymuşsa gətirir, buradan qoymuşsa. Bu sənindirsə. Yaxşı, bu torpaq mənimdir. Nə istəyirsən məndən? Mən sənin erməni dağlarının hamısını öldürmürəm ki, cənab prezident dedi ki, onlarla Paşinyan, sənin işin yoxdur, onlar bizim vətəndaşlarımızdır. Mən də dəfələrlə demişəm ki, əgər biz də gedib orada müəyyən vəzifədə olsaq, onları başa salmalıq ki, ay Apel, ay Ramiz Mehdiyevin dayısı Akov kişi, sən niyə qaşınırsan, niyə ölürsən, nədir dərdin azarın? İndi sən daimi biz Azərbaycanda vəzifədə 30 ildir çıxartmışıq, səni müdafiə, indi də müdafiə eləmirsən, sən niyə gəlmirsən? Biz bunları başa salmalıyıq. Orada bizim nümayəndə olmalıdır. Onları qəbul etməli. Onlara deməli ki, siz bu yolda səhvsiz. Bax, bu qəbir sənə nə eləyir o? Orada heç bir şey qalmıyor. Torpaq sürüyübdür. Bunlar dünyada yani bize meydan okuyorlar. Bu meydan okuyanların arkasında qüvvələr dayanıbdır ve biz de bu qüvvələrə karşı ciddi ideoloji əks mübarizə aparmalıyıq. Ve de hem de daxilimizde ordumuz güclüdür, Ali Başkomandanımız da güclüdür. Axırında zərbəni vurmalıyıq, bunları yerlə yeksan edib, deməli cəhənnəm olub çıxır. Yaşayırsan, burada yaşamırsan, rədd ol çıxır. Sənin nə işi var mənim qəbrimlə? Bax, budur məsələ.